Hyaluron turşusundan hazırlanmış unikal pambıq qanaxmanı 15 saniyəyə dayandıracaq. Moskva və Rəzan Dövlət Tibb Universitetinin tədqiqatçılar qrupu tərəfindən hyaluron turşusunun modifikasiyası əsasında qanaxmanın dayandırılması üçün unikal vasitə hazırlanıb. Görünüşcə adi pambığa bənzəyən yeni tip məhsul qısa müddətdə cəmi 10-15 saniyə ərzində qanaxmanı dayandırır. Məhsulun yaradıcılarından biri olan Oleg Yevsenkov deyib ki, bugün qanaxmanı dayandırmaq üçün istifadə olunan vasitələrin əksəriyyəti kollagenə əsaslanır. Biz isə hyaluron turşusundan istifadə etdik. Məhlulun forması və ondan toxunmamış materialın necə hazırlanacağını öyrəndim. Adi pambığa çox bənzəyir. Bu materialdan istifadə etmək çox asandır. Sadəcə yaraya tətbiq olunur. Rus alimlərinin və həkimlərinin inkişafını digər mühüm üstünlüyü yeni materialın antiseptik təsirə malik olmasıdır. Bu, onu təkcə tibb müəssisələrinin əməliyyat otaqlarında deyil, həm də təbii və texnogen fəlakətlər zamanı müxtəlif xəsarətlər, qəza yerində və qəlpə yaraları üçün istifadə etməyə imkan verəcək. Yeni materialın təhlükəsizliyini və effektivliyini təsdiqləmək üçün heyvanlar üzərində təcrübələr aparılıb. Tibbi cihaz dövlət qeydiyyatına alındıqdan sonra klinik praktikada istifadəyə veriləcək.